Şri Lanka vətəndaşlarına qarşı dələduzluq edən Hindistan vətəndaşı saxlanılıb. Onları aldadaraq təhsil almaq adı ilə Bakıya gətirən Hindistanlı daha sonra hədə qorxu gələrək pul tələb edib. Bakı şəhərində polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbirləri ilə təhsil almaq məqsədi ilə Azərbaycan Respublikasının ərazisinə gəlmiş 5 nəfər Şri Lanka vətəndaşına qarşı dələduzluq və hədə qorxu ilə pul tələb etmədə şübhəli bilinən Hindistan vətəndaşı 51 yaşlı Mişra Praşant saxlanılıb. Araşdırmalarla məlum olub ki, Praşant güya zərər çəkənlərə Bakı şəhərində yerləşən özəl ali təhsil müəssisələrindən birinə qəbul olunmalarına köməklik edəcəyi vədini verərək onlardan müəyyən miqdarda pul alıb. Mişra bizə dedi ki, siz polisə şikayət etsəz, nəsə desəz, mən sizi deportasiya etdirəcəm buradan. Biz Azərbaycan polisinə şikayət elədik, köməklik göstərdilər, çox razı qaldıq. Şri Lanka vətəndaşları Bakı şəhərinə gələndən sonra isə saxlanılan şəxs onların sənədlərini ələ keçirərək hədə qorxu ilə zərər çəkənlərdən yenidən pul tələb edib. Mənim adım Praşant Misra. Bunları instituta götürmək üçün 8000 yaxın pulu verib. Xarici ölkə vətəndaşlarına qarşı qeyd olunan qanunazidd əməlləri törətməkdə şübhəli bilinən şəxs barəsində araşdırmalar davam edir.